Salam əziz izləyicilər, bugün sizlərə profiterol resepti göstərəcəm. Qeyd edim ki, ən asan üsulu budur. Əvvəlcə 120 qram yağın üzərinə 1 stəkan soyuq su əlavə edib ocağa qoyuram və qaynayana qədər gözləyirəm. Qaynadıqdan sonra üzərinə 1 stəkan un əlavə edirəm və yaxşı qarışdırmaq lazımdır. Qaşığı dayandırmaq olmaz. 3-5 dəqiqədə qazın üzərində bişirdikdən sonra ocaqdan götürüb soymağa bıraxırıq. Soyduqdan sonra üzərinə 1 ədəd yumurta qırıram. Yumurtanın hamısını birdən-birə əlavə etmək qətiyyən olmaz. Bir-bir və yaxşı-yaxşı qarışdıraraq əlavə etmək lazımdır. Və indi ikinci yumurtanı əlavə edirəm. Bunu da yaxşı qarışdırdıqdan sonra üçüncü yumurtanı əlavə edirəm. Mən 4 yumurta istifadə etdim, amma siz 3 və ya 4 istifadə edə bilərsiniz. Əsas məqsəd odur ki, yapışqan bir xəmir əldə edək. Və bu da 4-cü yumurta. Yaxşı-yaxşı qarışdırıram. Mütləq yaxşı qarışdırılmalıdır ki, yumurta içində həll olunsun. Və yağlayıb unladığım sinin üzərinə belə bir formalarda yerləşdirirəm. 2 çay qaşığı götürüb ikisinin də yardımı ilə bu formada yerləşdirirəm və ocağa buraxıram. Və bişdi, çox gözəl şişib profiterollarım. İndi isə kremini hazırlamağa keçirəm. 2 stəkan yarım süd, 1 stəkan şəkər tozu, 1 xörək qaşığı nişasta, 3 xörək qaşığı un və 1 ədəd yumurtanın sarısını 1 paket vanil əlavə edib qarışdırıram və ocağa bıraxıram. Qaşığı dayandırmadan qarışdırmaq lazımdır. Bişənə yaxın üzərinə 1 xörək qaşığı yağ əlavə edib ocaqdan götürüb soymağa bıraxıram. Üzərinə əlavə edəcəyim şokolad sosunu hazırlayıram. 2 stəkan süd, 2 xörək qaşığı un, 1 stəkan şəkər tozu və 3 xörək qaşığı kakao əlavə edib qarışdırıram və ocağın üzərinə qoyuram. Bişənə yaxın 1 xörək qaşığı yağ əlavə edib və plitka şokolad əlavə edib üzərinə soymağa bıraxıram. İndi isə profiterolların içərisini dolduracağam. Kremi əgər belə bir alətiniz yoxdursa, profiterolları qaşıqla ya bıçaqla kəsib içərisinə qaşıqla krem doldura bilərsiniz. İçərisinə krem doldurduqdan sonra üzərinin şokolad sosunu əlavə edirəm. İnanın, dadına baxsaz, dəfələrlə bişirərsiz, qonaq qabağına qoymağa çox gözəl bir şirniyyatdır. Əzizlərim, bəyəndinizsə kanalıma abunə olmağı unutmayın. Hələlik!